Biz toyuq karahi hazırlayırıq. Pakistanlı dostum Əsəd buradadır. Onun burada olmasından, fürsətdən istifadə edib toyuq karahi bir yerdə hazırlayacağıq. Bu Pakistanın hər yanına yayılmış xüsusi bir yeməkdir və ləzzətli bir yeməkdir bildiyim qədərində. Qazanın içində deməli zeytun yağı əlavə etdik. Onun üstünə demək toyuq əlavə edirik. Buna görə toyuğu qoyuruq. Sarımsaq və zəncəfildən istifadə edirik. Bir də zəncəfil. Bunu da əlavə edirik. Bu əslində baxsanız yeməyin bütün dadını müəyyən edən əsas ingrediyentdir. Əsas. İndi biz bura əlavə edirik pomidor. Okay. Ben indi dedim ki, daha doğrusu Əsəd indi dedi ki, bunu dəmə qoyaq və bəlli oldu ki, əslində baxsan bizim dildə də elə dəmə qoymaq, onlarda da dəm deməkdir. İndi aşağı vam otda dəmə qoyuruq, ağzını da bağlayırıq, hə? Bu Kaşmir chili. Okay, if you want to add like that. Kişniş. Just crushed coriander. I will make some. Not much. Deyəsən bu bizi yandıracaq. Also chili. Yeah. Olsun. And then we're gonna add this also. Bu masaladır. Bu masaladır və bura çox az ədviyyatlar daxildir. Çox tünd ədviyyatlar daxildir bura. Pakistan mətbəxində bütün yeməklərdə bu masala istifadə olunur. Hətta çay da var, masala çayı. Is it enough? Yeah. It's nice. The aroma. Baxın, yeməklər hələ hazır olur, amma burada bizim pərpətöyün hazırdır. Nastya hazırlayıb bunu. Pərpətöyündən salat. Ну, как Настя? Я еще его не пробовала. Пожалуйста, попробуйте. Да, это святое. Но это вам посвящено, Шахбаз. Mən ümumiyyətlə ədviyyatlı yeməkləri çox sevirəm. Çox ləzzətlidir. Əladır. Sorry. There you go, chicken, and then on the rice, this is curry. That's how you eat it actually. Oh, great. Nice. Thank Okay. you. And I gave you the chili, which is not as spicy. Okay. That's just for white. And then I'm gonna have it. Əladır. Çox gözəl. I'm sure you're gonna love it. Çox gözəl. And Anastasia.